Salam dəyərli YouTube izləyicilərim. Bugün sizə belə bir gözəl, şəxsi tikili və hazırda yaşayış olan həyət evimizi təqdim etməyə gəlmişəm. Evimiz yerləşir Məhəmmədli dairəsindən üzü Kürdaxanaya gedən yolda. Magistral yolla arası cəmi 250 metrdir. İki sot torpağın içindədir. Videomuzun sonunda həyəti də sizə təqdim edəcəm. Yerdən 5 daş hündürlüyü var evin. Qazı suyu ışığı daimidir. Evin dört bir yanı da qoşa daşından tikilib. İstilik sistemi isə kombidir. 120 kvadrat evin ümumi sahəsidir. Tikinti zamanı keyfiyyətli materiallardan istifadə olunub və satış nəzərdə tutulmamışdır. Ehtiyac olduğuna görə evimiz satışa çıxdı. Bu da ikinci bir yataq otağıdır. Evin padvalına giriş gördüyünüz bu xalçanın altından qoyulub və mətbəxin yarı hissəsi isə istipoldur. İndi isə gedək sizi həyətlə də tanış edim. Sanitar qovşaq da istipoldur. Evimizin dəhlizi, girəcək hissəsi də istipoldur. Ev telefonu, internet xətti hamısı var. Sanitar qovşağın aksesuarları qoyulub. İndi isə gedək həyəti də sizə göstərim. Bununla da videomuzu tamamlamış olaq. Qiyməti cəmi 52 min manat. Sənədi də çıxarış. Real alıcıya da qiymətdə endirim. Ev sahibi tərəfindən olunur. Bu da evin həyət yanı sahəsi. Həyətdə əlavə bir otaqlı kladovkası var. Evin sağ tərəfindən arxasına keçib baxmaq olur. Magistral yola da piyada çıxmaq olur. Bu da evimizin çöldən olan görünüşü. Həm sağdan keçmək olur, həm də soldan evin arxasına keçib baxa bilirsiniz. Altı beton, üstü kəmər, tamamilə şəxsi tikili ev. Bu qədər dəyərli izləyicilərim, evlə bağlı əlavə nə sualınız olarsa zəng edərək məlumat ala bilərsiniz. Videomuzu sona qədər izlədiyiniz üçün təşəkkür edirəm.